Satış sisteminin düzgün qurulması da bir sənətdir. Bunda bir neçə nöqtələr var ki, biz bunlara 100% ehtimalla riayət etməliyik. Bunlardan birincisi satış adamının pozisiyasıdır. Bunu biraz açsaq, satış adamının geyimi səliqəli olmalıdır, satış adamının saç düzümü səliqəli olmalıdır, satış adamının ümumi baxımı yerində olmalıdır. Mütləq şəkildə satış adamı gülümsəməlidir. Gülümsəmək ən önəmli punktlardan biridir. Sıfır aqressiyalı olmalıdır. Yəni, insanlara qarşı hər nə olursa olsun, onun başına hansı hadisələr gəlirsə gəlsin, o maksimum aqressiyasız insanlara yaxınlaşmağı bacarmalıdır. Satış adamları sürətli dostlaşmağı bacaran insanlardır. Onlar müştərilərinlə təkcə müştəri və satıcı münasibətində olmurlar. Onlar müştərilərinlə dostlaşırlar, səmimi əlaqələr qururlar. Satış adamının ən böyük özəlliklərindən biri onun müştərisinə müştəri olduğunu xatırlatmamasıdır. O onunla dostlaşır. Çox sürətli şəkildə dostlaşırlar və səmimi əlaqələr qururlar. Bir satış adamında lazım olmalı əsas punktlardan biri budur.